Bir patoloqun hər hansı bir biopsiyaya və ya əməliyyat materialına rəy verməsi, diaqnoz qoyması və bir patoloji rapor hazırlaması üçün sadəcə mikroskopik incələməyə mi ehtiyac olduğunu düşünürsünüz? Xeyr, bu əslində 2 mərhələli bir prosesdir. Makroskopik incələmə və mikroskopik incələmə. Makroskopik incələmə nədir? Gələn hər hansı bir toxuma örnəyinə və ya orqana çılpaq gözlə baxılır. Onun ölçüsü, rəngi, konsistensiyası, əgər bu orqanda bir lezyon varsa, bu lezyonun ölçüsü, rəngi, konsistensiyası haqqında məlumatlar qeyd edilir. Şübhəli sahədən örnəklər götürülür və bir sıra texniki proseslərin aparılması üçün texnisyenlərə ötürülür. Bu proseslər tamamlandıqdan sonra nəhayət mikroskopik incələmə üçün əməliyyat materialı gəlir. Mikroskopik incələmə nədir? Gələn toxumaya biz hüceyrəsəl səviyyədə baxırıq. Orada iltihab hüceyrələri varmı? Tumor hüceyrələri varmı? Dəyişmiş hüceyrələr varmı? Nekroz, mitoz bunlar varmı? Bunları nəzərə alıb ümumi bir rəy, bir diaqnoz veririk və bir patoloji rapor hazırlayırıq. Patoloji raporun hazırlanmasında makroskopik incələmənin rolu çox böyükdür. Makroskopik incələmə olmadan mikroskopik incələmə tamamlanmış sayılmır.